Bəhmənyar deyirdi ki, elə insanlar axtarın ki, söhbəti yaxşı kitaba bərabər olsun. Elə kitablar axtarın ki, mütaliyyəsi filosofla söhbətə dəysin. Elə biz də MacBook-un ilk sayına söhbəti yaxşı kitaba bərabər gənclərlə müzakirə ilə start veririk. Gənclər, ilk sualım budur ki, siz daha çox hansı janrda kitablara üstünlük verirsiniz? Ən çox dedektiv janrda daha çox üstünlük verirəm. Nəyə görə? Çünki dedektivə oxuyanda çox həyəcanlı olurum. Çünki mənim də ən çox sevdiyim odur ki, kitabın ortasında həyəcan yaşayasan və kitabın sonunu gözləyəsən ki, görəsən sonda nə olacaq. Daha çox özünü inkişaf əsərlərini çox xoşdurum. Bir də lirik növdə yazılan əsərləri çox xoşdurum. Çünki lirik növdə yazılan əsərlərdə konkret olaraq hansı hiss və duyğunu bildirməsi ön plana çıxır. Və növbəti gəncimiz, gününüzün neçə saatını mütaliəyə həsr edirsiniz? Bəzən elə vaxt olur ki, bir kitab daha çox maraqlı olarsa, hətta 24 saatın demək olar ki, 12-13 saatını kitab oxumağa həsr edirəm. İndi isə bəylərimizə yaxınlaşım, görün onlarda vəziyyət necədir. Siz gününüzün nə qədər hissəsini kitab oxumağa həsr edirsiniz? Mənim üçün gün bölgüsü heç vaxt olmuyor. Yəni, mənim üçün bir yemək kimi bir ehtiyacdır. Yəni, acanda necə yemək yiyirsənsə, məsələn, mən kitab oxumağa acanda da kitab oxuyam. Bəs sizdə? Mən özüm də belə deyək də. Yəni... Düzdür, metroda da kitab oxuyuram, marşrutda da kitab oxuyuram, amma belə ən çox sevdiyim bir şey evdə kitab oxumaq, tam sakitlik. Hətta bəzən elə olur ki, pəncərənin pərdəni bağlayıram, evdə oxuyuram kitabları. Sevdiyiniz kitablar demişkən, bəs bir kitabı sevmək üçün o kitabda nələr olmalıdır? Sizin üçün vacib nəsələr nədir kitab? Kitabda ən çox, bəlkə də əksər insanlar etiraf eləməz, amma mən etiraf edirəm ki, o kitabda özünü tapmaq. Hər hansısa bir surətdə, məsələn, qadın olaraq qadın surətində yox. Bir kişidə tapmaq olar özünü qadın olsansa və yaxud kişisənsə qadında tapmaq olar və yaxud da ki, gələcəkdə arzuladığım bir şey tapırsansa, o mənim üçün sevdiyim kitab olur. O kitabda mən olmasam da olar, hansısa bir varlıqdan da bəhs edə bilər. Amma mənim fikirlərim varsa o kitabda və yaxud da ilərlədəcək fikirlər varsa, mən o kitabı sevirəm artıq. Eyni sualı sizə də verirəm. Bir kitabı sevmək üçün o kitabda sizi qane edən nələr olmalıdır? Ümumiyyətlə, bir kitabı sevmək üçün deyəndə konkret cavab verə bilməyəcəm. Bir kitabı sevmək üçün ədəbiyyatı sevmək lazımdır. Çünki mən kitabı sevməyən birinə o kitabı qoysam belə, o kitabı sevməyəcək. Deməli, özəyə gedmək lazımdır, ədəbiyyatı sevmək lazımdır. Ədəbiyyatı sevmirsənsə, onsuz da oradan hansısa bir nəticə çıxarıb kitabı sevəcəksən. Maqlar, ilk sayımızın sonuna belə bir qızğın müzakirə ilə gəlib çıxdıq. Növbəti dəfə isə sizi tam fərqli məkanda, tam fərqli salamlayacağıq.